Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva Qurban Bayramı münasibəti ilə paylaşım edib. Paylaşımda deyilir: Əziz həmvətənlər, sizi və dünya müsəlmanlarını Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Allah etdiyiniz duaları, kəsdiyiniz qurbanları qəbul etsin. Hər birinizə möhkəm can sağlığı, sevgi, sevinç və gözəl əhval ruhi arzulayıram. Qoy bu bayram ürəklərdə saf niyyətlər və xoş duyğular oyatsın. Hər bir ocağa xeyir, rahatlıq və xoşbəxtlik gətirsin. Dərin hörmət və sevgilərlə sizin Mehriban.